Mən Binyato Sevinç, Bakı oyunu qalibiyəm, idman ustasıyam. Mən 20 ildən də çoxdur qılınc oynatmanla məşğulam. Mən 2 aydır mən bu qılınc oynatmanla federasiyana yola gedə bilmirəm. İnkişafdan danışırlar, çəkilişlər eləyirlər, inkişafdan danışırlar. Qoy mən də öz qılınc oynatmada necə inkişaf gedir, qoy mən də ondan sizə danışım. Mən siz özünüz bildiyiniz kimi 2 il bundan qabaq qılınc oynatma dağılma üzrə idi. Bizi sponsorumuz seçirdi, Mikail Cabbarov bizə sponsor elədi. Hər şey normasında öz axarına gedirdi. Heç bir şikayət yox idi. Bu son axır vaxtlar, bu 2 ay ərzində çoxlu valideynlər şikayət edir. İçində mən olmaq şərtinə. Mən niyə görə şikayətim eləyirəm? Niyə görə şikayət səbəbim nə deyim sizə? Çünki bizə trenimiz yox idi. Bizə təzə treni getirdilər. Təzə treni Germaniyadan treni getirdilər. Germaniyada bizə 2 ay bizlə məşğul olurdu. Dərslər verirdi. Hətta bizlə zubollara gedirdi. Zubollara gedəndə təlim məşqlərdə mən hətta saata da vaxta da qoyurdum. Cəmi 10 dəqiqə bizlə işləyirdi. 10 dəqiqə səbəbi zuborda 10 gün qalırdı. 10 gün ərzində mən 3 dəfə ondan, bütün qızlar 3 dəfə ondan dərs aldı. Bir gün mən alırdım, 2 gündən sonra başqası alırdı. Bunu onun zuboru, onun təlim məşqləri. Sonra da mənə deyirlər ki, səndən idmançı çıxmaz, səndən isə məşqçi çıxmaz. Sonra isə dəfələrlə aeroportda trenimiz içkili vəziyyətdə gəlib. Hətta mənim bunun yoldaşım da şahiddir. Yəni ki, özünüz də bunu yoldaşımı danışdıra bilərsiniz. Hətta mənim yoldaşım deyib ki, da trener niyə aeroportda içkili vəziyyətdə gəlib? Mən dedim ki, bilmirəm, mən qarışmıram bu söz-söhbətə. 2 aydır ki, məni gözə çıxdıya salıblar federasiya. İnkişafdan danışırsan. Düzdür. Məni cəzalandırırsan. Mənə niyə görə cəzalandım? 6 ay maaşımı kesin, mənə qıncanıtmanı bilsin niyə görə uzaqlaşır. Mən Gənclər İdman Nazirliyinə məktub yazdım. Məktuma əsasını bildirdilər ki, biz bu federasiyanın yəni ki, şey eləyə bilməkdir. Get öz işini federasiyana həll elə. Bunun Vasim müəllim ora məktub yazdığıma görə məni gözə çıxdı deyə saldı. Ki, sən niyə gedim, niyə şikayət edirsən? Dəfələn mən Vasiməmə zəng eləmişəm. Mənim zənglərimi çox vaxt açmayıb. Açandan sonra da deyib bir iki gün olub, 3 gün, 4 gün, həftələr olub görüşməyib. Sonra görüşüb. Görüşəndən də sonra heç bir söz demir. Ancaq deyib get məşq elə, get məşq elə. Məşq eləyirəm. Hətta ki, məşqə də bu axır vaxtlar da gedirdim məşq. Bu söz söhbətlər baxmayalım, mən yenə də məşq eləyirəm. Sən deyirsən ki, zalda çəkiliş var, kamera var. Açıb baxasan, bax kameraya da kim necə məşqlər gedir. Videoda mən paylaşıram. Görürsün, zala bomboşdur. Yəni ki, sən orada kamera, deyirlər ki, Vasim müəllim həmişə telefona gəlir, kameraya baxır, məşqdə nə adam var, nə qədər məşqçi var. Yəni ki, siz görürsünüz də, görürsünüzsə, niyə xəbərin yoxdur ki, zalda kim var, kim yoxdur? Zalda bir ara heç kim gəlmədi. Başladılar uşaqları qorxutmaq üçün belə bir şey eləmək ki, siyahı tutdu. Bir gün kim, ayda kim nədir məşq buraxacaq, ayda kim nədir buraxdığı məşq maaşını kəsəcək, ona verəcək, kim çox gəlsə ona verəcək. Belə bir tema gedirdi zalda. O temanı yığışdırdılar. Heç ona da baxım olmadı. Uşaqların gözünü qorxutmaq üçün, zalı doldurmaq üçün. İnkişafdan söhbət gedirsən də, məni cəzalandırdın 6 ay. Respublika yarışında da qoymadın. Halbuki sən mənə demişdin ki, get məşq elə, sənin maaşını kəsirəm. A, sən məşqində heç bir şey yoxdur. Get məşq elə. A, sən niyə mənə Respublika yarışına qoymadın? Nə səbəblə qoymadın? Bəs məndən arayış istəyirsən, məndən şəkil istəyirsiniz. Mən hər şey, bir gün qalmış məni yarışdan çıxartdı. Bizi niyə görə çıxartdılar? Ona görə çıxartdılar ki, Çingiz müəllimin dostunun qızı Antalya Zubura getsin. Onu görməyə çıxartdılar ki, abu ki, mən burada yer tutacaqdım. O avtomatik gedə bilmir. Çünki 13-14 yaşında zero. Qılınca əlində tuta bilmir, Antalya Zubura gedir. Böyüklər arası Antalya Zubur. Bu düzgündür. Mənə deyəndə ki, mən niyə gedim? Deyirsən, büdcəmizdə pul qurtarıb. Büdcəmizdə pul qurtarıb. Əlində sabre tutmayanda pulu var.
Görürsüz də, inkişaf belə gedir. 20 ildən də çox bu idman növünə məşğulam. Mən birinci dəfə belə federasiya görmüşəm. Heç bir idmanda belə federasiya yoxdur. İdmançının gözə çıxdığı salsın. Bunlar gözə çıxdığı salı. Kimdə bütün hamısını dindirsən şikayətçidir. Amma şikayətə əsanla kimsə danışanda deyir ki, mən sənin maaşını kəsdim. Hətta bir belə ki, bir şpaqo növündə çox vadinə şikayətçi idi. Hətta ki, bir orada idmançı var idi, 3 ay onun maaşını vermədilər, onun maaşını vermədi, hətta onun Çingiz mənim demişdi, get, sən kitab oxu. Uşağa demişdi, get, sən elə kitab oxu. Kitab oxu deyirsənsə, amma deyirsən ki, gəl zalda da ol, zalı doldur. İnkişaf bu gedir. Mən kimi 20 ildən çoxdur, heç vaxt mən belə canlı yayınlara, belə efirlərə mən qoşulmamışam. Heç bir federasiyalına şikayətlərindən olmamışam. Mənə bu həddə çatdıran siz oldu. Ona görə sən mənə 6 ay cəzalandırırsan, bu da sənin tezə trenerin. Yəni sən bax, ged indi onu 6 ayda cəzalandırırsan. Çək ki, niyə bu hörmətsizlikdə, yəni aeroporta içkili vəziyyəti gəlib. Bizdə bilirsiniz ki, Yaşar Məmmədov idi bizdə prezidentimiz. Şəxsən o, visə prezidentimiz, şəxsən o içkili idmançı treni görərsə, o ömürlük onu idmandan çıxardırdı. İndi siz federasiya. Araşdı, çıxad, mən necə cəzalandırmışsansa, yəqin ki, məhkəmə də cəzalandırarsan. Axı ona siz... Yüksək məmuriyyətdə maaş verirsiniz axı. Yəqin buna baxılacaq. Mən hətta demişəm ki, şikayət edəcəm də prezidentimizə, Mehriban xanıma. Bizə mənə Çingiz mənim deyib ki, get kimisindən şikayət edəm. Biz heç kimdən qorxmuruq. Lap yaxşı, qorxmayın, heç kimdən də qorxmayın. Siz kim deyən var ki, kimdən sizə qorxun. Vod, mən buradan çox istəyirəm. Mikar Cahban müəllimlə görüşüm. Mən ona qıncanətmədən necə haqsızlıqlar gedir. Mən ona danışmaq istəyirəm, söhbət eləmək istəyirəm. İnşallah da mən inanıram ki, o mənim səsimə səs verəcək. Mən ona görüşəcəm, bilirəm. Qaldı ki, inkişafdan danışırsınızsa, əvvəlcən idmançıya hörmət qoy, öz idmançın var. Sonra inkişafdan danış. Bu qədər... Yenə də mən sizinlə bağlanacağım, yenə mənə sizə dediyim sözlər çoxdur. Hələlik.